tekrar eğilir. Bu uşağların eğilisi bir yeri yok. Boz korkmaz, ara bakırsan. Gecelerdeki burada Türk elini tanımayan bir adamla biri görsün keçir o tarafa, bu tarafa. Hele o kişinin damlıyla bağlayıp. Niye? Acaba öyle bakışı bağlayıp. Bilmirsen tanımadığın adamlar keçir buradan sakallar, ben bilmiyorum kimde onlar. Uşaklarımız bir şöyle akşam saat 7-8'den sonra gönderme mümkündür ki korkuruz da uşaklar bu. Nizami rayonu Keşli kəsəbəsi Davudaşlı küçəsidir. Vətəndaşlardır. Oğullar, Kamala Şuhab'ın dağına düşmüşdü. O günü çıxdırmışdılar. Gidaynalar, Yakama mənim dağıma düşürdü. Mən də insanlar, sollar, evlər çatdaqdır, ağır qatarlar keçirdi. Onlar bir dənə qatar keçir, evdə durmaq olmur. Evlər çatdaqdır. Maşın qoyuluq, maşına oğru gəlibdi. Oğruna, maşınların hamısının içində oğruydular. Burada neçə ailə var? Burada 17-18 ailə var. Bəs buranın köçürülməsi, yəni bu cür məhəllələrin köçürülməsi planı var. Bununla bağlı gəliblər, ölçüblər. Bir 5-10 il olar biz yaşayırıq deyir. Buranı biz alanda dedilər ki, bura plana düşən bir yerdir. Hətta satılma da belə istəmədi o adam ki, belə. Mümkünsüzdür də. İndi oturmuşuq. Bugün sökülür, sabah sökülür. Bugün amma heç nə də yox da, yox. Heç nə də yox. Demir, bir rahat. Amma bir narahatçılığımız. Su çəkdi. Su çəkdi. Heç çəkmədilər suyu. Elə belə yaşamır. Qanunsuz burada. İşıq yox, qaz yox. Vətəndaşlardır. Qazılı suyun işığının hamısının pulu ödənilir. Bu dövlətə aiddir ki, kimin qazı suyu işığı qanunsuzdur. Burada heç kim zəbd edib, burada ev tikilməyib. Pişik boyda suçollardır. Bütün milletin evlerindedir. Evlerde yaşayış yeri yoktur. Mümkün değil. Yaşayabilmirik. Narkomanlar bura zəbd olmuqdur. Arxa tərəf sökülübdür. Hansı ki burada sökülməlidir. 2018-ci ildə oralar sökülübdür. İndi sökülmür. Sökülmür. Dayanıbdır hələ. Arxa tərəf 2018-ci ildə sökülübdür, indi bu dəqiqə hal-hazırda qalıb burada. Sökülməyinə baxmayaraq, iki ev orada qalıb, o 2018-ci ildən pulunu alıb köçüblər, iki nəfər ailə orada qalıb kiraya verir. Nəyin əsasında? Tam sökülmədiyinə görə oranın ilanları, siçolları bütün evlərdədir. Çölə çıxa bilmirik, qapıları aça bilmirik. Türkülər əmələ gəlib burada. Xahiş edirik, dəvlət qurumları, dəvlət orqanları. Çox xahiş edirik sizdən ki, Nizami rayonu Keşli qəsəbəsi Davud Aslan küçəsinə bir baxış keçirilsin. 18 ev qalıb burada. Arxa tərəf zəbd olunmayıbdır, neçə olmayıbdır. Sökülən bir yerlərdən keçən qatarlar hamısı evdə, evlər çatdaq çatdaq olubdur. Yeni ildən qabaq burada çəkiliş oldu vətəndaşlarla. Buralar sökülüb, amma tam şəkildə sökülmüyüb. Buranın sıçolları hamısı evlərdədir. Evləri, ilanlar evlərdədir. Türkülər əmələ gəlibdir. Narkomanlardır, zəbd olunub, narkomanlar kef eləyir burada. Mümkün deyil. Dövlət qurumları, dəmir yolu, Azərbaycan Respublikasının Bakı Şəhər İcra Hakimiyyəti. Sizlərə müraciət edirik biz. Xahiş edirəm sizdən. Gəlin bir vətəndaş, 17-18 ev qalıbdır, çəkiliş olunur. İki nəfər burada, 2018-ci ildən pul alıb, gedibdir, kiraya veribdir. Nəyin əsnasında? Yox, heç, ortada qalıb. Müraciət elədik, şikayət elədik. Gəldilər su əvəzinə, dərman əvəzinə su tökdülər. Su tökdülər, getdilər. Sıçollar, pişik boyda sıçollar da bütün evlərdədir. Xahiş edirik, bir əlcəm çəkilsin. Kərtənkələ, sıçovul, gecə oldu, türkənindən bayraq çıxmalım. Türkülər dolu, türkü sürüyü. Özünüz bilirsiniz ki, belə bir söküntülərdə narkomanlar dolur. Narkomanlar da mənim şahımı dolu. Bəli, qonşunun uşağının üstünə hücum eləmişdi narkoman. Arxa tərəf, axı ki, dəmir qapı qoyulubdu, qonşular yığılıbdı. Olmaz axı belə. Xahiş edirik, bir əlcəm çəkilsin. Xahiş edirik, müfafiq olan qurumlar, xahiş edirik sizdən. Bir dənə qalıb, buranı da söküldü. Bak, buralar niyə bilirlər? Dəmir düz qırağında, evlər bütün çatdaq. Dəmir yolunun bir tərəfi gedib tam getimliyib, sökülməyibdir. İki orada kiraya qoyublar, 2018-ci ildən pul alınıb qalıbdır. Bütün keçən qatarlar evləri çatdaq çatdaq edir. Olmaz axı belə. Çıxıq idi, sağ olsun, qonşu bağladı. Evin maşını var, uğrayırlar bütün. Burada haradan gəlirlər ki? Buradan, burada. Dəmir yolu da bağlanıbdır belə.
Qonşu sağ olsun, bağlıydı. Yaşamak mümkün değil, ilanlar, pişik boyda sıçollar evlərimizdə, üstümüzdə. Çölə çıxa bilmirik, xahiş edirik, müfəvviq Bakı şəhər icra hakimiyyətidir, prezident administrasiyasıdır, müfəvviq orqanlar, xahiş edirik, biz tələb edirik, 18-19 burada yaşayış var, gəlsinlər, baxsınlar, bir əncam çəksinlər, yaşaya bilmirik, qala bilmirik, şəhərin göbəyidir, yaxşı bir yeridir, digən oturub nə dura bilirik, nə yaşaya bilirik, nə çölə çıxa bilirik. Çölə çıxa bilirik, deyək ki, uşaqlara da Türkülər əmələ gəlib, gecələr 10-15 dənə itlər əmələ gəlibdir, belə şey olmaz axı. Türkülər sürüyünə gəlir. Gecə, gecə qoymur. Gecə olur, sürüyünə türkülər. Dəmir yol departamentinə müraciət olunubdur. Bak, şəhər icra hakimiyyətinə, prezident administrasiyasına. Gəlirlər, elə elə bir maraqdır. Gəlirlər, baxırlar, çıxıb gedirlər. Dərman əvəzinə su töküb çıxıb gedirlər. Belə şey olar. Yoxsa dərman...